27 il əvvəl həyatlarının ən acı sürprizini yaşayan Qubadlılar bir göz qırpımında tərk etdilər doğma yurd yuvalarını. Məmmədovlar ailəsi də 1993-cü ildə həmyerliləri kimi vətənindən didərgin düşdü. Min bir əzab əziyyətlə qurduğu ev eşiyindən çıxanda 2 saada qayıdacaqsan dedilər, amma üzərindən 27 il ötdü. 69 yaşlı Yavər Məmmədov indi Qubadlının işğaldan azad olunmasının sevincini yaşayır. Çox sevindik. Sevincimizin həlli də yox idi, çünki Qubadlımız işğaldan azad olunurdu və o torpaqlar çoxdanlandı, biz onu görmürük də. Dünən mənə deyəndə, mən inanmırdım. Çünki Qubadlı strateji cəhətdən çox möhkəm yerdəydi. Qubadlı, sonra Laçın, onlar o dağlıq zonalarda yerləşir. Və o dağlıq zonalarda prezidentimiz qeyd elədi ki, aşağıdan yuxarı çıxmaq lazım idi. Və onu da bizim ordumuz çox cəsarətlə, qeyrətlə o torpaqları azad elədi. Ora mənim doğulduğum, boya başa çatdığım yerdir. Ona görə də mən tezliklə Qubadlıya qayıtmaq istəyirdim. Bu, Yavər Məmmədovun sevinç gözyaşlarıdır. Bu gözyaşlarında 27 illik Qubadlı niskili var. Deyir ki, artıq Qubadlıya qayıdacağı anın xəyallarını qurur. Vallahi Qubadlı ilə bağlı arzularım oldu ki, elə gedim Qubadlıya. Elə maşında da olsa qalaram Qubadlıda. Arzum oldu gedək elimizi, vətənimizi, doğulduğumuz yeri gəzək, baxaq, görək. 30 il həsrətində etə bunların. Bunları da görmək istəyirik. Ailənin xanımı Yeganə Qurbanovada məcburi köçkündü. Əslən Ağdamlandı. 1993-cü ildə doğma yurdunu itirdi. Onun ardınca da gəlin köçdüyü Qubadlını. Deyir ki, işğal tarixi onun xatirəsində elə bir iz bıraxıb ki, bir daha o günləri yada salmaq istəmir. Amma Qubadlının xoş xəbərini eşidəndə sevincindən ağlayıb. Dünən bütün gün oturmuşuq televizyonun qabağında. O deyiri, hiss eləyirdi, duyurduq. Çünki möhtərəm prezident çıxış eləyəndə dedi, Qubadlının bir neçə kəndi azad olunub. Elə bir veriş verəndə deyirdik, nə oldu bəs, indi Qubadlının yəqin azad olmağını deyərlər, indi azad olmağını deyərlər. Televizordan eşitdik, onu demək qeyri mümkündür, təsəvvür eləmək, bəlkə o hissi yaşayasan ki, o sevinci duyasan ki. Ağdam da gözləyir, bəli, Ağdam da işğaldan azad olsun, elə biləm Qubadlıdan əvvəl Ağdama gedəcək, çünki Ağdamın bizdə olan kəndlər vardı, qardaşım orada kənddə yaşayır, orayla da Ağdamın arası çox yaxındır. Elgün Məmmədov isə doğma Qubadlını tərk edəndə 7 yaşı vardı. Deyir ki, ata yurdu Qubadlıda, ana yurdu Ağdamda onun gözəl xatirələri qalıb. İndi bir arzusu var, Qarabağda yaşamaq. Ağdamı həmçinin bütün işğal olmuş torpaqlarımızın xoş xəbərini gözləyirik tezlikən. İnşallah Ağdamdan başqa Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Kəlbəcər, Laçın. Yəni, hamısının xəbərini gözləyirik inşallah. Tezlikən, belə deyək, müzəffər ordumuz həmin ərazilərdə işğaldan azad edəcək. Artıq onlar məcburi köçkün deyirlər. Çünki rəşadətli ordumuzun gücü, müzəffər Ali Baş komandanın siyasəti nəticəsində Qubadlıların yurd yuva niskilinə son qoyuldu. 1993-cü ildə işğalçı Ermənistan ordusu tərəfindən zəbt olunan Qubadlı 2020-ci il oktyabrın 27-sində tam azad olundu.